Salam müəllimlər, axşamınız xeyir olsun. Mən bu gün sizlər üçün məktəbəqədər təhsil haqqında Azərbaycan Respublikasının qanunu PDF-indən əsas anlayışlar mövzusunu izah eləyəcəm. Burada yəni 21 əsas anlayış qeyd olunubdur. Amma daha geniş formada, daha da əlavə məlumatlar öyrənmək istəyirsinizsə, məktəbəqədər kurikulum 2022-nin arxasındakı tezarusları da öyrənə bilərsiniz. Düzdür, tezaruslardan burdakıların bir çoxu uyğunluq təşkil etsə də, bəziləri fərqlidir. Ona görə onlara da göz gəzdirmək düşünürəm ki, lazımdır. Vaxt itirmədən keçid edək mövzumuza. Mövzumuz ümumiyyətlə elə bir mövzudur ki, düzdür, bəzi hissələrdə fərqləndirici şriflərdən istifadə etmişəm. Amma ümumən bu mövzunu ancaq və ancaq əzbərləmək lazımdır, çünki əzbər mövzudur. Müəyyən mənada yenə də açar sözlərdən sizə məlumat verəcəm. Demək, məktəbəqədər təhsil. Məktəbəqədər təhsil nə deməkdir? Məktəbəqədər yaşlı uşaqların intellektual, fiziki, mənəvi inkişafına xidmət edən ilkin bilik, bacarıq vərdişlərinin mənimsənilməsi, prosesi və onun nəticəsi. Təbii ki, məktəbəqədər təhsildə nə baş verir? Uşaq məlumatları yəni əldə edir və bu əldə etmə proses və nəticə kimi qiymətləndirilir. Baxın, proses və nəticə. Yəni, burada nələr əldə edir? Bilik, bacarıq, vərdişlərin mənimsəməsi, prosesi və onun nəticəsidir. Hansı məlumatlar intellektual, fiziki, mənəvi inkişafına xidmət edən? Yəni, uşağın intellektual şəkildə inkişaf etməsi, fiziki cəhətdə inkişaf etməsi, mənəvi cəhətdə inkişaf etməsi onun biliyinə, bacarığına, vərdişinə təsir edir. Bu da bir proses, bir nəticədir. Sonda bir nəticə olur, yəni. Məktəbəqədər təhsildə bir nəticə olur. Yəni, uşaq bilik, bacarıq, vərdişlər əldə edir. Hansı istiqamətdə? O bayaq sadaladıqlarımız istiqamətində bilik, bacarıq, vərdiş əldə edir ki, bu da bir nəticədir. Yəni, belə açar sözlərdən yadda saxlamağa çalışın. Daha sonra məktəbəqədər təhsil müəssisəsi. Məktəbəqədər təhsil müəssisəsi artıq burada təhsil yox, müəssisədən söhbət gedir. Məktəbəqədər təhsilin dövlət standartlarına uyğun olaraq məktəbəqədər yaşlı uşaqların təlim tərbiyəsini, əqli, fiziki, mənəvi inkişafını və ümumi təhsilə hazırlığını həyata keçirən təhsil müəssisəsi. Demək, bu təhsil müəssisəsidir. Nəyi həyata keçirdir? Uşağın təlim tərbiyəsini, əqli, fiziki, mənəvi inkişafını həyata keçirdir. Müəssisədir bu. Daha sonra məktəbəqədər təhsilin dövlət standartı. Burada, baxın, birinci də məktəbəqədər təhsildə uşaqlara təhsil verirdi. Məktəbəqədər təhsil müəssisəsi isə artıq təhsili harda alır? Müəssisədə alır. Standart isə artıq bu müəssisədə uşağın öyrənməsi üçün bir standart olmalıdır. Bir tələb olmalıdır ki, onun əsasında öyrənsin. Demək, təhsil var, müəssisə var, müəssisədə həmin o təhsili verəcəyimiz bir vəsait olmalıdır, bir proqram olmalıdır ki, o proqram əsasında biz uşağa materialı ötürək. Deyir ki, məktəbəqədər təhsilin dövlət standartı. Uşaqların, ailənin, cəmiyyətin və dövlətin tələbatına uyğun olaraq elmi-pedagoji prinsiplər əsasında hazırlanan, məktəbəqədər təhsil sahəsində dövlət siyasətinin həyata keçirilməsinə xidmət edən ümumi normalar məcmusudur. Nə normalar məcmusu? Demək, elmi-pedagoji prinsiplər əsasında hazırlanan bu bir proqramdır, bir standartdır ki, bu bağçada nələr həyata keçirilir, yəni elə bu standartlar həyata keçirilir də, yəni qarşıya standartlar qoyulur və müəllimlər də o standartları həyata keçirdir. Harda? Müəssisədə. Daha sonra məktəbəqədər təhsildə differensiallaşdırma. Təhsil prosesində uşaqların fərdi xüsusiyyətləri, maraq və tələbatları, fiziki və əqli inkişaf səviyyələri, psixofizioloji xüsusiyyətləri nəzərə alınmaqla təşkil olunması. Differensiallaşma dedikdə ümumiyyətlə fərdi xüsusiyyətlər nəzərdə tutulur. Yəni, bir, məsələn, deyirik ki, valideynə differensial yanaşır və ya uşağa differensial yanaşır, yəni fərdi yanaşır, fərdi xüsusiyyətlərini nəzərə alır. Biz qarşımızdakı insanlardan ünsiyyət quran zamanı onların fərdi xüsusiyyətlərini nəzərə alırıq. Onlara yanaşan zamanı onların maraqlarını və tələbatlarını nəzərə alırıq. Hansı ki, uşağa
uşağa hər hansı bir mövzunu başa salan zamanı, onun marağını, tələbatını nəzərə alırıq ki, ümumiyyətlə keçən zamanı, marağını və tələbatını nəzərə alırıq ki, görək, yəni bu mövzu uşağın marağını ödəyirmi, onun tələbatına uyğundurmu, bunları nəzərə alırıq. Qrupumuzda 20 nəfər uşaq varsa, onların hər birinə fərdi yanaşırıq və fərdi xüsusiyyətlərinə uyğun olaraq, onların maraqlarına uyğun olaraq materialları çatdırmağa çalışırıq. Nədir bu? Bu, təhsildə differensiallaşdırmadır. Daha sonra məktəbə qədər təhsildə qiymətləndirmə. Təbii ki, biz uşaqlara təhsil verdiyimiz kimi, həmçində məşğələnin sonunda biz onları qiymətləndiririk. Qiymətləndirmə mütləq olmalıdır. Uşaqların əqli, fiziki inkişafı və təhsil nailiyyətləri haqqında toplanmış məlumatların dəyərləndirilmə prosesidir. Yəni, təhsil nailiyyətləri haqqında toplanmış məlumatların dəyərləndirilməsi prosesi. Burada artıq uşağın həm əqli, həm fiziki inkişafı, həm təhsil nailiyyəti haqqında, yəni dəyərləndirmə aparırıq. Dəyərləndirmə prosesidir. Daha sonra məktəbə qədər təlim. Məktəbə qədər yaşlı uşaqlarda bilik, bacarıq, vərdiş və səriştələrin mənimsənmiş biliklərin gündəlik həyatda tətbiq etmə bacarığının əldə edilməsi və təhsil haqqında, üzr istəyirəm, təhsil almaq üçün motivasiyanın formalaşdırılmasına yönəlmiş proses. Yəni açar söz bilik, bacarıq, vərdiş, səriştə. Bir də mənimsəmiş biliklərin gündəlik həyatda tətbiq etmə bacarığı. Təlimdə nə əldə edir? Yəni, bilik, bacarıq, vərdiş və əldə etdiklərini də tətbiq edir. Və demək, bacarığına əldə edilməsi və təhlil, təhsil almaq üçün motivasiyanın formalaşmasına yönəlmiş bir prosesdir. Bunun açar sözünü qeyd eləyə bilmədim. Yəni, tam olaraq belə yadda qalsın. Üzr istəyirəm. Yadda qalsın. Bilik, bacarıq, vərdiş və əldə etdiklərinin tətbiqi. Sio, yəni. Bir də ən sonda motivasiyanın formalaşmasına yönəlmiş proses. Bu açar sözlərdən yadda saxlamağa çalışın. Daha sonra məktəbə qədər xüsusi təhsil müəssisəsi, sağlamlıq imkanları məhdud olan məktəbə qədər yaşlı uşaqların təhsil alması üçün yaradılmış təhsil müəssisəsi. Bilirsiniz də, yəni tipiklər üçün belə deyək, sizin belə deyək, hazırda fəaliyyət göstərdiyiniz müəssisələr olduğu kimi həmçində xüsusi uşaqlar üçün xüsusi təhsil müəssisələri var. Hətta onun qeydiyyatı da bizim məktəbə qədər belə deyək, imtahanının qeydiyyatı bitdikdən sonra onun da qeydiyyatı başlayır. Orada da yəni xüsusi müəllimlər xüsusi uşaqlara təlim tərbiyə verir. Daha sonra metodist. Metodist kimdir? Məktəbə qədər təhsil müəssisəsində təlim-tərbiyə işlərinə metodik rəhbərliyi həyata keçirən ali pedaqoji təhsilli mütəxəssis. Metodist ali təhsilli olmalıdır. Təlim-tərbiyə işlərinə metodik rəhbərliyi həyata keçirən şəxsdir. Təlim-tərbiyə işləri, açar söz təlim-tərbiyə və ali təhsilli şəxs. Daha sonra dayə kimdir? Dayə uşaqlara qulluğu və nəzarəti həyata keçirən şəxs. Qulluğu və nəzarəti həyata keçirən şəxs. Defektoloq kimdir? Uşaqların əqli, fiziki inkişafında pozuntuların korreksiyası ilə məşğul olan mütəxəssis. Əqli və fiziki. Burada artıq təhsil məsələsində toxunmayıbdır. Daha sonra icma əsaslı məktəbə qədər təlim qrupu. İxtisaslı pedaqoji işçi olduğu halda valideynlərin və digər qanuni nümayəndələrin könüllüyü ilə yerlərdə yaradılan məktəbə qədər yaşlı uşaqların cəlb olunduğu ödənişli təlim qrupu. Ümumiyyətlə, icma ödənişli təlim qrupudur. Kim tərəfindən yaradılır? İxtisaslı pedaqoji işçi olduğu halda valideynlərin və digər qanuni nümayəndələrin könüllüyü ilə yerlərdə yaradılır. Bir də baxın cümləyə. İxtisaslı pedaqoji işçi olduğu halda valideynlərin və digər qanuni nümayəndələrin könüllüyü ilə yaradılır bu. Və ödənişli əsaslarla, yəni həyata keçirilir. Daha sonra inkluziv təhsil. İnkluziv sağlamlığından, potensial imkanından, maddi təminatından asılı olmayaraq uşaqların bircə təhsil almaq hüququnu təmin edir. Yəni, burada həm inkluziv uşaqlar, həmçində tipik uşaqlar bir qrupda, bir sinifdə təhsil alırlar. Daha sonra innovasiya. Müxtəlif təşəbbüs və təhqiqatlar əsasında formalaşan mütərəqqi xarakterli yenilikdir. İnnovasiya deyikdə ağla yenilik gəlir. Açar söz yenilikdir. Daha sonra qanuni nümayəndələr. Uşaqların hüquqlarını və qanunla qorunan mənafiyələrini təmsil edən valideynlər, övladlığa götürənlər qəyyumlar. Yəni, qanuni nümayəndələr, övladlığa götürənlər və qəyyumlardır. Daha sonra qısa müddətli təlim qrupu. Valideynlərin və digər qanuni nümayəndələrin istəyi nəzərə alınmaqla, yaş kateqoriyasına uyğun olaraq, uşaqlar üçün qısaldılmış gün rejimi əsasında təşkil edilən təlim qrupu.
Demək, valideynlərin və digər qanuni nümayəndələrin istəyi nəzərə alınmaqla yaş kateqoriyasına uyğun olaraq uşaqlar üçün qısaldılmış gün rejimi əsasında təşkil edilən təlim qrupudur. Bu da, yəni qısaldılmış təlim qrupu da eyni icma əsaslı məktəbə qədər təlim qrupu ilə demək olar eyni təşkil edir. Çünki valideynlər və digər qanuni nümayəndələrin istəyi nəzərə alınaraq təşkil olunur. Amma burada artıq ödənişli məsələlər qeyd olunmayıbdır. Burada artıq digərindən fərqli olaraq qeyd olunub ki, qısa müddətli yəni. Təbii ki, icmada da qısa müddətlidir, sadəcə olaraq orada açar söz olaraq qeyd olunmayıbdır. Bilirik də, icmanın da yəni müddəti gün ərzində tam sadə hatı etmir. Eyni ilə qısa müddətli, adı üstündə qısa müddətli. Yəni, burada gün rejimində, yəni, belə deyək də, qısa olur. Məsələn, tutaq 6 saat fəaliyyət göstərməlisə, məsələn, deyirəm, 1 saat fəaliyyət göstərir. Təbii ki, indi orada saat məsələsi qeyd olunmayıbdır, sadəcə misal olaraq qeyd edirəm. Daha sonra loqoped kimdir? Nitq pozuntusu olan uşaqlarla işləyən ali pedaqoji təhsilli mütəxəssis. Ali. Baxın, defektoloqda yox idi ali söhbəti. Sadəcə o qeyd edir ki, əqli və fiziki inkişafındakı pozuntuların korreksiyası ilə məşğul olan mütəxəssis. Əqli və fiziki. Amma loqoped nitq qüsurları ilə işləyir və ali pedaqoji təhsilli mütəxəssisdir. Metodist də ali pedaqoji təhsillidir. Daha sonra sağlamlıq imkanları məhdud uşaq. Xüsusi təhsil şəraitinə ehtiyacı olan fiziki çatışmazlığı, əqli və ya psixi ləngimələri olan uşaq. Yəni, söhbət uşaqdan gedir. Daha sonra təhsil proqramı, yəni kurikulum. Təlim nəticələri və inkişaf sahələri üzrə məzmun standartları, pedaqoji prosesin təşkili, təlim nəticələrinin qiymətləndirilməsi və monitorinqinin aparılması sistemini özündə əks etdirən dövlət sənədidir. Ümumiyyətlə, kurikulum dövlət sənədidir. Daha sonra biz işlədirik də bilirsiniz ki, 2022-nin kurikulumundan istifadə edirik. Daha sonra təhsildə inteqrasiya, təlimin məzmun komponentlərinin əlaqələndirilməsini təmin edən didaktik prinsipdir. Ümumiyyətlə, inteqrasiya didaktik prinsipdir. Bilirik, bizim 9 didaktik prinsipimiz var, onlardan biri də inteqrasiyadır. İnteqrasiya ümumiyyətlə, mövzunu daha rahat qavramasına, daha rəngarəng olmasına şərait yaradan bir prinsipdir. Yəni, dərsi daha dolğun şəkildə, daha canlı şəkildə keçməkdən ötürü inteqrasiyadan istifadə olunur. Daha sonra təlim məzmunu. Uşaq şəxsiyyətinin formalaşmasına yönəlmiş bacarıqlar şəklində ifadə edilən təlim nəticələrinin məzmusu. Təlimin məzmunu deməkdir. Daha sonra tərbiyəçi müəllim kimdir? Uşaqların tərbiyəsini, hər tərəfli inkişafını, məktəbə hazırlıq təlimini təşkil edən və həyata keçirən məktəbə qədər təhsil sahəsi üzrə ali və ya orta ixtisas təhsilli şəxs. Ümumiyyətlə, tərbiyəçi ali və orta ixtisas təhsilli şəxs ola bilir. Amma metodist ali təhsilli olmalı idi. Nitq, loqoped ali təhsilli olmalı idi. Amma defektoloqda belə bir standart qoyulmayıb. Müəllimlər, mövzumuz bu qədərdir. Bəzilərində açar sözlərdən istifadə etdim. Ola bilirsin ki, bəzilərində istifadə etməyə çalışsam da alınmadı. Çünki hər anlayışın da açar sözü olmur. Gərək ki, əzbərləyəsən. Dərsimiz bu qədər. Hər hansı əlavə suallarınız olarsa, şərh bölməsində yazmağı unutmayın. Sağ olun, özünüzə yaxşı baxın.